Yoldaşlar, bu da Qarqarçay, Şelli kəndi, körpü, Ağdam körpüsü. Çay o qədər gəlir ki, dəhşət. Adamın gözünü aparır. Yağış da yağır. Dəhşətlidir, mən hələ belə sel görməmişəm. Burada Ağdam, Ağdam. Selə baxın, selə. Lap yaxından çəkəcəm indi. Körpünün üstündəyik. Az qala körpünü apara. Buna bax. Çay da eyni uzunu bilinmir çayın. Dəhşətli bir sel gəlir. Dünən gecədən yağan yağışın nəticəsi. Dəhşət. Buna bax. Baxın buna, baxın. Ləzzət eləyir ancaq.